Yəqin ki, bu ekonomist jurnalındakı məqaləm çox təsir edib bunlara. Etiraf edirəm ki, mən də belə bir reaksiyanı gözləmirdim. Bəzi oxucularımız, izləyicilərimiz bilirlər. Demək ki, ekonomist jurnalının 27 milyonluq X keçmiş Twitter səhifəsində 5 dəfə bu məqalə çap olundu, yayıldı. Və üstəlik, Böyük Britaniyanın bir neçə başqa saytında çap olundu. Fransanın bir neçə böyük saytında çap olundu. İspaniyanın bir neçə böyük saytında çap olundu. ABŞ mediasında geniş yayıldı. Demək bu qədərini yəqin ki, hökumət də gözləmirdi. Çünki etiraf edirəm ki, heç mən də gözləmirdim. Ona görə biraz bunlarda şok effekti yaradı. Və başlayıblar nəyə? Bunlar küncə sıxılanda, çarəsiz qalanda çox yaxşı bildikləri işlə məşğul oldular. Nədir bu? Şərləmə. Ona görə də başlayıblar şərləməyə. Yox, heç məqaləni mən özüm yazmamışam. Necə yəni, mən məqalə də yaza bilmirəm. Mənim elə prinsipiyyə pis çıxmasını ən yaxşı bacardığım işlərdən biri yazmaqdır da. Mən, axı bizim izləyicilərimiz bilir, mən prokurorluqda işdən imtina eləyib, Azadlıq qəzetində işə başlamış, ilk əmək fəaliyyətini jurnalistikə həsr eləmiş adamlardan biriyəm. Sizinlə birlikdə, rəhmətlik Nəcəf Nəcəfovla birlikdə qəzet çıxarmışım. Mən elə o zamandan, 26 yaşımdan mən yazmağa başlamışam. Ona görə də prinsipcə mənim üçün məqalə yazmaq çətin bir şey deyil ki, mən hər həftə öz səhifəmdən bir 10-15 yazı paylaşıram. İndi bu biraz böyük idi, 2 yazının əvəzi idi təxminən. Bundan sonra da yazacağım, yeri gəlmişəm, onlar bilsinlər ki, bundan sonra da mənim yazılarım olacaq. O cümlədən beynəlxalq mediada da. Ona görə də bu tamamilə absurddur. Bilirsiniz, Qənimət bəy, bilirsiniz yəqin ki, mənim haqqımda o qədər bunlar yalan danışırlar ki, mən bunların heç birini ciddiyə alıb, heç təkzib deyiləmirəm. Amma bir halda ki, siz soruşursunuz, sizdən qabaq YouTube kanallarında da getmişdi bu barədə, əlbəttə ki, rəsmiyyətdə bir yerdə tarixdə qalsın ki, əlbəttə ki, bu 100% yalan idi. Gözlərinin içinə qədər yalan deyirlər. Məqaləni təbii ki, özüm yazmışam. Heç bir orada dəyişiklik edilməyib redaksiya tərəfindən. Bunlara o təsir eləyib ki, nəinki mənim məqaləm ekonomist kimi bir jurnalda çap olunub, həm də bu dəvətlə rubrikasında çap olunub. Tony Blair-lə bir yerdə, Bangladeşin baş naziri ilə bir yerdə, Meksikanın yeri gəlmişəm, məndən sonraki həftə Meksikanın keçmiş prezidenti ilə bir yerdə, İtaliyanın keçmiş baş naziri ilə bir yerdə, Bill Gates-lə bir yerdə, Zuckerberg-lə bir yerdə mənim məqaləm çap olunur. Bunlar dəli olurlar, ona görə başlayıblar şərləməyə. Bəs Arkadi Astrovski adlı adam yazılmış. Mən həyatım boyu belə bir adamı tanımamışam. Heç bir telefon danışığımız da olmuyub. Heç bir şəxsi danışığımız da olmuyub. Heç bir vasitəçilərlə vasitəsilə danışığım olmuyub. Məqaləni təbii ki, özüm yazmışam və mənə yaxın olan adamlar onu tərcümə ediblər. Mən Azərbaycanca yazmışam. İndi orada bilirsiniz, hansı argumentdən istifadə ediblər. Deyir, süni intellekt deyir ki, bu çox yaxşı ingiliscədə yazılıb. Nə qədər küt adam olasan ki, Əli Kərimli bilmir ki, məqaləni hara göndərəcək. Mən bilmirəm ki, bu ekonomist dünyanın ən nüfuzlu dərcilərindən biridir və ora göndəriləcək məqaləni ən savadlı adamlar tərcümə eləməlidir. Təbii ki, ən yaxşı səviyyədə tərcümə olunur və yer gəlmişsən məqaləni tərcümə edən şəxsə deyirəm ki, yaxşı bir komplimentdir sənin ünvanına. Deməli, çox yüksək səviyyəli tərcümə olunduğunu hökumət də etiraf edir. Ona görə də dostlar, bütün bu şərlər hamısı Azərbaycan hakimiyyətinin özünü itirməsinin nəticəsidir. O qədər ağıllarını itiriblər ki, indi ekonomisti ermənipərəst elan ediblər. Çox sadə bir yolla siz bunu təkzib edə bilərsiniz. Bir, mənim öz məqaləmdə açıq etiraf edeyim ki, əslində məqaləm o mövzuları əhatə eləmirdi. Mənim oradakı yazım bu COP29-un avtoritar Əliyev hakimiyyətinin imicini yaxşılaşdırmağa, xidmət etməsinə imkan verməsin məqsədi ilə yazılıb və mən orada Azərbaycandakı siyasi repressiyalara, saxtakarlıqlara, ölkənin Rusiyanın yedəyində getməyə, sövq edilməsinə diqqəti cəlb eləmişəm. Amma mən bilirdim ki, məqalə çap olmayacağı təqdirdə bu dünya oxucusuna çatacaq. Ona görə də şüurlu şəkildə açıq orada bir abzasdan istifadə edib Azərbaycanın öz torpaqlarını azad etdiyini də dünya oxucusuna təqdim eləmişəm. İndi məqaləni oxuyanlar bilirlər, oxumayanlar mənim səhifəmdən tapıb həm Azərbaycancasını, həm ingiliscəsini oxuya bilərlər, tanış ola bilərlər və mən orada belə bir fikri istifadə eləmişəm ki, Azərbaycan 2020-ci ildə qısa müddətli savaşla ötən əsrin 90-cı illərində işğal olunmuş torpaqlarını azad etdi
Ve ondan sonra Azerbaycan cemiyetinde bir ümit yaranmıştı ki, nihayet biz demokratiyada keçid eləyə bilərik. Ama ben en esas meseleni hüll etmiş oldum. Bütün dünyaya Azerbaycan'ın 2020-ci ilde öz torpaqlarını, hansı torpaqlarını, Ermənistanın işgal elədiyi torpaqlarını, azad elədiyini yazıb dünyaya çatdırdım. Bu ermənipərəst ekonomisi niyə ona imkan verdi? İmkan verməzdi. Ama tək bu da deyil. Siz özünüz hər biriniz bir kırda bir araştırma eləyin Google'da. Baxın, Azertaç, Azerbaycan qəzeti, hətta yeni Azerbaycan qəzeti neçə dəfə məqalələr veriblər ki, Ekonomist qəzetində, özü o zaman deyirlər, dünyaca məşhur Böyük Britaniyanın Ekonomist jurnalında Qarabağın Azerbaycana mənsubluğu ilə bağlı filan məqalə gedir. Yəni, Ekonomist Böyük Britaniyanın aparıcı mediası, əslində bu saat indi Böyük Britaniyada demək olmaz, onun qlobaldır. Amma baş ofisi Böyük Britaniyadadır, orada yaranıb. Bu, prinsipcə az sayılı dünya media nəhənglərindən biridir ki, Qarabağ məsələsində obyektiv olub hər zaman mövqeyi. Və bunun sübutu nədir? Azertacın, Azərbaycan qəzetinin, yeni Azərbaycanın, ekonomistin Qarabağla bağlı indiyə qədər yazdığı çoxlu sayda məqaləni bəhbəhlə Azərbaycan cəmiyyətinə təqdim eləməyi. Necə olur? Qarabağla bağlı obyektiv məqalələri çıxanda belə sevinəcək bunu Azərbaycana çatdırırdınız ki, dünya media nəhəngi obyektiv mövqeydən yazı yazıb. Özü onda bunlar yazdırmayıblar, özləri yazıblar, redaksiyaya yazılardır. Deməli, amma indi Əli Kərimlinin məqaləsi çap olunub deyə ekonomist olub ermənipərəst. Yeri gəlmişsən. Mənim biraz əvvəl xatırlatdığım o yazıdakı bir abzas mən istifadə eləmişəm. Azərbaycan öz torpaqlarını işğaldan azad eləyib. Buna görə Twitterdə erməni millətçiləri ekonomistlə mübahisəyə girdilər. Deməli, mənim yazımı paylaşandan sonra var orada deməli müəyyən bir o erməni millətçiliyinə xəstələnmiş adamlar. Onlar ekonomistə iradlar bildirdilər ki, siz nəyə görə Xalq Cəbhəsinin sədrinə belə bir tribuna vermişsiniz? Hansı ki, Xalq Cəbhəsi də Qarabağ müharibəsini dəstəkləyən bir partiya olub və başladılar ekonomistə qarşı yazılar yazmağa. Bir neçə erməni fəalları bu kampaniyaya qoşuldular. Yəni, bu o qədər yaramaz, yaratmaz və saxta argumentdir ki, heç bir mənası yoxdur. Bilirsiniz də bunların prinsipləri belədir. Sən özünsən. Kim nə deyirsə, sən özünsən prinsipi ilə həyata keçirdirlər bunlar. Kim bunları korrupsiyasını ifşa eləyir, götürüb qaçaq malçılıq korrupsiya adıyla onları həbs edirlər. Həmin o gəncəcik qızlarımızı bizim həbs ediblər. Nəyə görə? Hökumətin korrupsiyasını ifşa eləyir. Tofiq Yaqublu bütün mübarizəsi boyu bu hakimiyyətin dələduz olduğunu sübut eləyib, indi götürüb Tofiq Yaqubluya dələduzluq ittihamı veriblər. O cümlədən bütün digər şəxslərlə bağlı həbs elədikləri insanların əksəriyyətinə o adamlar ki, nəyi İttiham edirlər Azərbaycan hökumətinə, qaytarıb o ittihamların hamısını verirlər həmin şəxslərə. Ona görə də bu da həmin məsələlərdən biridir. Ciddi almaq lazım deyil, amma mən məsələnin başqa bir tərəfinə açıq baxmaq istəyərdim. Və sizin də nəzərinizə çatdırmaq istəyərdim, bir halda ki, bu barədə danışdıq. Bir anlıq düşünək ki, hökumətin dediyi kimi, bir anlıq. Bunlar o qədər belə uzağa baxmayan, primitiv düşünən adamlardır ki, başa düşmürlər ki, nə yazırlar, nə danışırlar. Türkiyə türklərinin yaxşı sözü var deyir. Ağzından çıxanı qulağın eşidirmi? İndi bunlar nə yazıblar görün? Bunlar deyirlər ki, Əli Kərimlinin əvəzindən məqalə yazıb ekonomistə çap eləyiblər. Flənkəslərlə bir yerdə. Yaxşı bir anlıq sadə bir Azərbaycanlı düşünsə ki, bəlkə doğrudan da bu hökumət düz deyir. Əli Kərimli heç özünün xəbəri də olmayıb, oturub evində. Bunun əvəzindən deməli bu məqaləni İngilislər özləri yazıblar, çap eləyiblər, özü hansı hörmətli yerdə, hansı dünya liderlərindən bir sırada. Buradan hansı nəticə çıxır? Başa düşmürsünüz. Əgər birdən sizin dediyiniz düz olsaydı, əslində mənə bəlkə o sərf eləyərdi. Amma həqiqət budur ki, mən özüm yazmışam. Amma birdən sizin dediyiniz düz olsaydı, bu onu göstərərdi ki, mənə o qədər böyük beynəlxalq dəstək var ki, hətta özümün iştirakım olmadan da mənim adımdan məni təbliğ eləyən məqalələr yazırlar. Başa düşürsünüz siz hansı şərə atırsınız. Əslində bu şər özü də sizi bu merang effekti ilə vurur. Ona görə də belə şeylərlə özünüzə toxdaqlığı verməyin. Mən başa düşürəm bunların həddindən artıq həyəcanlanmağının səbəbini. Nədir bu həyəcanın səbəbi? Bir neçə səbəblə bağlıdır bu həyəcan. Biri ondan ibarətdir ki, axı bunlar uzun müddət şəxsən məni blokadada saxlamaqdan ötürü böyük çalışmalar ediblər. 18 ildir mənə pasport vermirlər. Mən yada salmaq istəyirəm ki, təəssüf ki, indi gənclər xatırlamır. Orta yaş və yaşlı insanlar xatırlayırlar ki, 2005-ci ilə qədər mənim çoxsaylı xarici səfərlərim olardı.
Ve o seferlerin hamısı Azerbaycan demokratiyasına az çok təkan verirdi. Ciddi adamlarla görüşürdüm. Azerbaycandaki meseleleri en yüksek tribunlarda müzakirə edirdim. Deməli, məni xarici pasportdan məhrum eləyiblər. Ofis imkanından məhrum eləyiblər. Ölkədə medianı məhv eləyiblər. Üstəlik də 4 ildən artıqdır ki, məni canlı olaraq əlaqədən məhrum eləyiblər. Mən nə ölkənin daxilində kiməsə canlı müsahibə verə bilmirəm. Mən gəlib, məndən deməli, suallarla gəlirlər evimə, burada çəkiliş edirlər, sonra aparıb paylaşırlar. Heç fərqi yoxdur. Bax, bu bugünkü Azərbaycan saatına müsahibə olsun, bu günlərdə Meydan TV-yə verdiyim müsahibə olsun, fərq eləməz Azadlıq Radiosuna, başqalarına verdiyim müsahibə indi çox az qalıb. Məndən müsahibə götürəcək qədər müstəqil olan müstəqil qurumlar. Onların hamısına mən deməli, evimdə verirəm müsahibəni. Sonra onlar onu bəziləri canlı kimi, bəziləri video kimi təqdim edirlər. O cümlədən dünya birliyinə, beynəlxalq media ilə də canlı əlaqəm mənim yoxdur. Və bütün bunlardan sonra bunlar başa düşürlər ki, onlar üçün əl çatmaz olan bir tribunadan həqiqətləri mən bütün dünyaya yayıram və bunu onlarla sayt, qəzet tirajlayır. Bütün milyonlarla, yox 10 milyonlarla dünya oxucusuna çatır. Və bu gün faktiki dünyanın leksikonu bizim leksikondur. Mən iddia eləmirəm ki, bu bizim səylərimizləndir yalnız. Amma biz dünya birliyindən nə istəyirdiksə faktiki o baş verir. Nə istəyirdik biz? İstəyirdik ki, COP29 Azərbaycanlı siyasi məhbusların və Azərbaycandakı fundamental azadlıqların dünya birliyinə çatdırılma fürsətinə çevrilsin. Dünya birliyi əvvəlcə siyasi məhbuslara azadlığı tələb eləsin, sonra gəlib COP29-un ekoloji problemlərindən danışsın, iqlim problemlərindən danışsın. Biz ona artıq nail olmuşuq və hökuməti partladan budur ki, bu qədər resursları var, bu qədər səfirliklər hamısı bunların qulluğundadır, nə bilim, filan qədər xaricdə təhsil almış məmurlar var tabeliklərində, bu qədər resursla öz mövqelərini dünya birliyinə çatdıra bilmirlər. Amma blokada vəziyyətində olduğumuz halda müxalifət öz mövqeyini dünyaya çatdıra bilir. Ona görə də başlayıblar nəyə? Ən yaxşı bildikləri işə, şərləməyə. Başqa nəyə görə belə acıqlıdırlar? Çünki ictimai rəyi saxtalaşdırmaqda artıq çətinlik çəkirlər. Yönəldə bilmirlər. Baxın, bu yaxınlarda hökumətin əsas sözçülərindən biri böyük bir televiziyanda milyonlarla xərc çəkib veriblər həmin adamın tabeliyinə. Deməli, götürüb öz həm fikirlərinə, hökumətin yandaşlarına müraciət edir ki, gəlin etiraf edək ki, sosial şəbəkələrdə, ictimai rəydə biz uduzuruq. Düz deyir və düzgün etiraf edir. Niyə görə uduzurlar? Çünki nə qədər bar-bar bağırsınlar, 5 yox 15 televiziyalar, səhərdən axşama qədər yalan desinlər, Azərbaycan xalqı yalanlara doyub, həqiqət kiçik bir otaqdan yayılsa da, balaca bir saytdan, balaca bir YouTube kanalından yayılsa da, Azərbaycan xalqı ona ehtiyac duyur, ona tamarzıdır, onu özünə çəkir, canına çəkir, onu yayır, paylaşır və inanır. Ona görə də bugün Azərbaycan hakimiyyəti ictimai rəy uğrunda mübarizədə bizə uduzur, bizə qəzəbi onunla bağlıdır ki, bu qədər əzmişəm, həbsxanalar dolu, partiyalara divan tuturam, bu siyasi partiyalar haqqında qanundan vasitə kimi istifadə edirəm, yeri gəlmişəm bizim qurultayımıza yenə də mani olurlar onun keçirilməsinə. Deməli, bu qədər təzyiqlərə rəğmən İctimai rəy ölkənin daxilində müxalifətin istədiyi formada formalaşır. Dünya birliyinə müxalifətin mesajları çatır. Dünyadakı beynəlxalq ictimai rəy də müxalifətin mövqeyinə uyğun formalaşır və bunların əsəbləri dözmür. Burada əsəbləşib şər atmaq çarə deyil. Çarə bilirsiniz nədir? Etiraf eləməkdir. Necə ki, birinci hissəsini etiraf eləmişsiniz ki, ictimai rəy də uduzmusunuz. Bilirsiniz bu həm də nəyin etirafıdır? İctimai rəyi uduzanlar necə seçim ola bilərlər? Deməli, seçicinin də saxta olduğunu bilirsiniz və etiraf edirsiniz. O zaman nəhayət Azərbaycan xalqının ayaqlarında, boynunda yük olmaqdan əl çəkin. Etirafı davam elətdirin və başa düşün ki, Azərbaycan xalqı sizi istəmir və belə rejimlərin vaxtı keçib dünyada, bütün dünyada belə rejimlərə, ailə hakimiyyətlərinə, tək adam hakimiyyətlərinə, repressiv hakimiyyətlərə bütün dünyada pis baxılır. İkinci dərəcəli dövlətlər kimi. İkinci dərəcəli millətlər kimi baxırlar. Xalqımıza bu tənəni yaşatmayın və nəhayət Azərbaycan xalqı ilə hesablaşın.